Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksinin arxasında yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimiz 6 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Bir otaqdan 2 otağa düzəlib. Ümumi sahəsi 52 kvadrat metrdir. Mənzilin daxili ilə sizləri tanış edirəm. Dəhlizdə burada şkaf yığmağa belə bir yerimiz var. Mənzilimiz hündür mənzildir. Qaz, lift var. Mənzilimizin yataq otağıdır. Bir otaqdan iki otağa düzələndə ya yataq otağının pəncərəsi olmamalıdır, ya mətbəxin. Burada mətbəx yerində qalıb. Sanitar qovşaq ayrı-ayrıdır. Mənzilimizin belə geniş mətbəxi var. Yaxında məktəb, bağça, dayanacaq var. Mənzilimizin zalı. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.